Hər kəsə salam dostlar, kanalıma xoş gəldiniz. Deməli, bu günlərim sizlər üçün yatırımsız bir şəkildə 3 AZN kontur kimi necə əldə etmək olar, onu sizə başa salacağam. Yalnız kontur kimi mümkündür, kartı çıxarış mümkün deyil. İndi isə gəlin çox danışmadan necə qazanmaq olar, onu sizə başa salım. Videonun şərh bölməsində link qoyacağam. Həmən linkə klik etdikdə sizi Facebooka yönləndirəcək və burada belə bir bölmə açılır. Bu bölmədə buranın üzərinə klik edirsiniz, mükafat qazanın və fikirlərinizi paylaşın. Deməli, nə edirsiniz? Belə bir bölmə açılsın, sizə başa salacağam. Deməli, belə bir bölmə açılır. Azərbaycanca yazılıb. Salam, sizin üçün yeni bir sorğumuz var və burada yazılır ki, 3 AZN mükafat. Növbəti düyməsini klikləyin sorğuya başlamaq üçün. Deməli, burada deyək, siz cinsinizi seçirsiniz. Kişidir, cinsiniz nədirsə onu yazırsınız. Sadəcə düzgün məlumatlar yazmağınız, yəni diqqətli oxuyun, sonra cavablandırın. Subay, ailə vəziyyətinizi soruşur. Özünüz və daxil olmaqda ailədə neçə nəfər yaşayırsınız? 2 nəfər. 18-dən aşağı uşaqlarınız varmı? Xeyr. Və zəhmət olmasa peşənizi qeyd edin. Burada işsizəm. Sonra aşağıdakı hazırki peşəniz ən yaxşı təsvir edin. Yarım ştat. Su altında nəfəs ala bilirsiniz? Xeyr. Bu gün internetdən istifadə etmisiniz? Bəli. Cin görmüsünüz? Xeyr. Bu sorğunu harda keçirirsiniz? Dostun evi, idman zalı, biz yazaq başqa bir yerdə. Bu sorğunu tamamlamaq üçün hansı smartfondan, Samsung'dan? Neçə yaşınız var? 30. Zəhmət olmasa cinsinizi seçin. Kişi, hansı ildə doğulmuşsunuz? Yuxarıdakılardan heç biri. Deməli, salam, sizin üçün yeni bir sorğumuz. Sonra tamamladıktan sonra 3 AZN mükafat, mükafat balans artım vasitəsilə göndərəcəyik. Tələsməyin, dürüst cavab verin. Sorğu yalnız bir dəfə tamamlaya bilərsiniz. Deməli, bir dəfə cəmi yoxlaya bilərsiniz. 200 dəfə etdikdə mümkün deyil. O da hər kəsə vermir dostlar. Onu da deyim ki, növbətini klik edirik. Görək bizə verəcəkmi? Təşəkkürlər. Təəssüf ki, siz bu layihə üçün uyğun deyilsiniz. Bununla belə gözünüz tezliklə layihəmizdə olsun. Deməli, burada belə bir sorğular gəlir. Mənə 3 manat vermədi. Lakin siz şansınızı yoxlaya bilərsiniz. Hətta mənim, belə deyim də, dostum alıbdır ödəmə. Gördüyünüz kimi 3 AZN kontur kimi mükafat alıb. Videonun şərh bölməsində həmən linki qoyacağam. Siz də uzaq başı 3 dəqiqə vaxtınızı alar. Orada tapşırıqları yerinə yetirərək pul mükafatı qazana bilərsiniz. Ümid edirəm və sizdən xahişim odur ki, kontur alanlar, mükafatı qazananlar videonun şərh bölməsində yazıb bildirsinlər. Videomuz bu qədər. Sağ olun, özünüzə yaxşı baxın. Hələlik.